Bəli, hörmətli tamaşaçılar, Azərbaycan sosial dövlətdir və təkcə hərbi qulluqçular yox, ümumiyyətlə əhalinin sosial cəhətdən həssas təbəqələri daim dövlətin qayğısı ilə əhatə olunur. Məhz studiyamızdakı qonağımızla da bu məsələni müzakirə edəcəyik. Qonağımız isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevdir. Anar mən xoş gəlmişsiniz. Çox sağ olun. Anar mən, 2018-ci ili artıq geridə qoyuruq və bu il ərzində ən çox yeniliklərin yaşandığı, ən çox islahatların aparıldığı sahələrdən biri də məsələ sosial sahədir. Ümumiyyətlə, ilə bir nəzər salsaq, təsnifatlandırsaq, əsasən hansı əhəmiyyətli məsələləri önə çıxarda bilərik? Çox sağ olun dəvətə görə. Mən siz bildiyiniz kimi ölkədə bütün sahələrdə ölkə başçısı Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin rəhbərliyi altında davamlı və sistemli islahatlar həyata keçirilir. Bu islahatlar eyni zamanda sosial sahədə də hər zaman həyata keçirilir və bu islahatların məqsədi, sosial sahədə həyata keçirilən islahatların məqsədi əhalinin sosial rifahının gücləndirilməsi, gəlir əldə etmə imkanlarının yaxşılaşdırılması, məşğulluğun təmin olması, yeni iş yerlərinin açılmasından bağlıdır. Bildiyiniz kimi, ölkə başçısı tərəfindən verilən çoxsaylı tapşırıqlar əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2018-ci ildə doğrudan da geniş miqyaslı islahatlar həyata keçirilir. Deməli, bu islahatlar çərçivəsində, bu islahatların məqsədi və bu islahatlar çərçivəsində ən önəmli islahatlardan biri ölkə başçısı tərəfindən qarşımıza qoyulmuş çox ciddi vəzifələr kimi şəffaflığın təmin olunması, eyni zamanda sosial sahədə sosial ədalətin bərpa olunması, əhaliyə göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsindən ibarətdir. Bu mənada əlbəttə ki, ölkə başçısının müvafiq fərmanı ilə dost agentliyinin yaradılması, hansı ki yerlərdə məşğulluqla bağlı əmək, sosial müdafiə, sosial təminat məsələlərlə bağlı əhaliyə xidmətləri göstərəcək. Digər tərəfdən bildiyiniz kimi dövlət orqanlarının fəaliyyətinin təkmilləşdirilməsində, əhaliyə müvafiq xidmətlərin göstərilməsində elektronlaşma olduqca mühüm əhəmiyyət kəsb edir. Bu sahədə də ölkə başçısının müvafiq fərmanları ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində xüsusi sosial internet portalının yaradılması ilə bağlı qərar qəbul olmuşdur. Eyni zamanda məşğulluqla bağlı xidmətlərin təqdim olması üçün məşğulluq alt sisteminin yaradılması ilə bağlı müvafiq qərar qəbul olmuşdur. Həmçinin mən qeyd etmək istərdim ki, gələn ildən biz artıq pensiyaların avtomatlaşdırılmış qaydada təyinatına başlayacağıq. Bu da çox önəmli islahatdır və mən deyərdim ki, biz bu sahədə ən qabaqcıl dövlətlərdən biri olacaq və nümunəvi bir dövlət kimi bu sahədə fəaliyyət göstərəcəyik. Yəni, əsas istiqamətlər bunlardır, yəni sosial sahədə əhaliyyə xidmətlərin keyfiyyətinin yüksəldilməsi, bununla qədər institusional olaraq dost agentliyin yaradılması, xüsusi elektron platformaların imkanların yaradılması və əlbəttə ki, bu pensiya təyinatı ilə bağlı islahatları yəni qeyd etmək olar. Amən. Cənab Prezident elə növbət dəfə Prezident seçildikdən sonra ilk sərəncamı məhz şəhid hərbi qulluqçuların vərəsələrinə bir dəfəlik ödənişlərin edilməsi ilə bağlı idi. Bax, bu sahədə işlər hazırda hansı yerdədir? Ümumiyyətlə, qarşıya çıxan problemlər nə ilə bağlıdır? Elədir. Həqiqətən də 2018-ci ilin aprel ayında keçirilmiş növbədən kənar seçkilər nəticəsində Cənab Prezident tərəfindən çox böyük üstünlüklə yəni növbəti dəfə prezident seçilmişdir və bu seçkilərdən deməli inaqurasiya mərasimindən sonra ölkə başçısı tərəfindən imzalanmış ilk fərman şəhid hərbi qulluqçularımıza bir dəfəli ödəmənin verilməsi ilə bağlı olmuşdur. Bu fərmana əsasən şəhid hərbi qulluqçularımıza deməli 2 avqust 97-ci il tarixə qədər hərbi əməliyyatlarla əlaqədar şəhid olmuş hərbi qulluqçularımızın vərəsələrinə 11 min manat məbləğində bir dəfəli ödəmənin verilməsi müəyyən olmuşdur. Bununla əlaqədar olaraq biz deyə bilərik ki, biz bu sistem, bu ödəmənin verilməsi prosesini tam şəffaf şəkildə təşkil eləmişik və bu günləri bütün müraciətlərlə bağlı sənədlər elektron formada nazirliyə daxil
olunur və nazirlikdə yaradılmış xüsusi komissiyada həmin sənədlərə baxılaraq müvafiq qərarlar qəbul olunur. Mən deyə bilərəm ki, artıq bugünkü tarixə 4000 şəhid hərbi qulluqçunun vərəsəsi üzrə müvafiq qərarlar qəbul olunmuşdur və bu təxminən 2000-ə yaxın şəhid hərbi qulluqçumuzun vərəsəsində bu ödəniş həyata keçirilmişdir artıq. Və bununla bağlı eyni zamanda qeyd edeyim ki, bu proqram deməli təxminən 9500-dən çox şəhid hərbi qulluqçumuzun vərəsələrini əhatə edəcəkdir və bu proqramın icrası məqsədi ilə böyük məbləğdə vəsait büdcədən ayrılmışdır. Cari ildə 58 milyon vəsait ayrılıb bu məqsədlər üçün. Həmçinin qeyd edim ki, növbəti ildə də bu proqram davam etdiriləcək, yəni siyahıda olan bütün şəhid hərbi qulluqçularımız bu ödəniş tam başa çatdırmaya qədər bu proqram davam etdiriləcək və növbəti ildə də bu məqsədlər üçün təxminən 50 milyon yaxın vəsait ayrılmışdır və bu il kimə ki bu ödəmələrin həyata keçirilməsi yəni çatdırılmayacaqdır, onlar növbəti il bu ödəmələri ala biləcəklər. Yəni bu proqram növbəti ildə davam etdiriləcəkdir. Anam, şəhid ailələri və Qarabağ əhalilərinin mənzil şəraitinin yaxşılaşdırılması, mənzillə təmin olunması ilə bağlı işlər nə yerdədir? Təbii ki, indiyə qədər bu proqram icra olunub və indən sonra nə qədər olacaq və rəqəm olaraq hansı ifadəni işlədə bilərik ki, nə qədər insan həlak olunub? Bildiyiniz kimi, hərbi qulluqçuların, şəhid ailələrinin və Qarabağ müharibəsi əhalilərinin sosial məişət şəraitinin yaxşılaşdırılması daimi dövlətin diqqət mərkəzindədir. Xüsusi olaraq cənab prezident tərəfindən bu sahədə göstərilən diqqət nəticəsində hazır ki tarixə kimi təxminən 6000-ə yaxın şəhid hərbi qulluqçumuza, qulluqçumuzun ailəsinə və Qarabağ müharibəsi əhliləri mənzil məişət şəraiti ilə təmin olunmuşdur. Cari ilin deməli cari ildə siz bilirsiniz ki 35 mənzilin təqdimatı həyata keçirildi. Bu Bakı şəhər Qaradağ rayonunda bu hadisə yəni baş verdi. Bununla əlaqədar olaraq qeyd olunan təqdimat mərasimində cənab prezident özü bilavasitə iştirak elədi. Eyni zamanda Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xan da həmin tədbirdə iştirak elədi. Bu bir daha onu göstərir ki, dövlət və ölkə başçısı səviyyəsində bu məsələlərə nə qədər yüksək diqqət göstərilir və bu mənzillərin təqdimat mərasimindən dərhal sonra növbəti gündə ölkə başçısı tərəfindən yeni bir sərəncam imzalandı. Həmin sərəncama əsasən deməli Qarabağ müharibəsi əhalilərinin və şəhid ailələrinin maddi məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə dövlət büdcəsinin ehtiyat fondundan, yəni cənab prezidentin ehtiyat fondundan məqsədlər üçün 20 milyon vəsait ayrıldı və bu da əlavə 300 mənzilin alınmasına bizə imkan yaradı. Həmçinin qeyd edeyim ki, 2016-cı ildə bu rekord səviyyədə mənzil paylanması olacaqdır. Cari ildə təxminən 626 mənzilin və fərdi yaşayış evinin bu kateqoriyada olan şəxslərə verilişi həyata keçiriləcəkdir. Artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu istiqamətdə zəruri tədbirlər həyata keçirilir və ilin sonuna kimi bütün mənzillərin və fərdi evlərin paylanması təmin ediləcəkdir. Anam, həftə ərzində cənab prezidentin bir sərəncamı da oldu. Bu, asılı əmlaklı ailələrə yeni il və Dünya Azərbaycanının həmrəylik günü ilə bağlı bir dəfəlik 100 manat məbləğində yardımın göstərilməsi idi. Bununla bağlı artıq sərəncamın icrasında başlanılıb və ümumiyyətlə bu nə qədər insanı əhatə edir? Elədir, ölkə başçısının müvafiq deməli sərəncamı ilə Dünya Azərbaycanının həmrəylik günü və yeni il münasibəti ilə az təminatlı ailələrə 100 manat məbləğində bir dəfəlik ödəmənin verilməsinə bağlı qərar qəbul olunmuşdur. Bu qərara əsasən deməli təxminən 50 min ailəyə, bu da ailələrin sayı burada 50 mindir, amma bundan istifadə edənlərin sayı təxminən 200 min vətəndaşımız təşkil edir və bununla əlaqədar olaraq artıq Əmək Nazirliyi tərəfindən zəruri tədbirlərin görülməsində başlanmışdır. Bu məqsədlər üçün deməli ölkə başçısı 5 milyon manat məbləğində vəsaitin ayrılması ilə bağlı qərar qəbul olunmuşdur. Mən qeyd edərdim ki, deməli dövlət tərəfindən az təminatlı ailələrə sistemli xarakterli
deməli qayğı göstərilir. Onların belə deyək də maddi məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı davamlı deməli qərarlar qəbul olunur. Bu çərçivədə ölkəmizdə deməli ünvanlı dövlət sosial yardımının verilməsi ilə bağlı xüsusi proqram həyata keçirilir. Həmin proqrama deməli az təminatlı ailələr cəlb olunur. Bu proqram vasitəsilə az təminatlı ailələrin maddi məişət şəraitinin yaxşılaşdırılmasına deməli imkan verir və bu çərçivədə də qəbul olunan qərar məhz ölkə başçısı tərəfindən qəbul olunan qərar məhz bayram münasibəti ilə bu kateqoriyada olan şəxslər, yəni az təminatlı ailələrə əhatə edəcəkdir. Özünə məşğulluq proqramından bir az istəyirəm danışaq. Bu il ən çox belə deyək də səs gətirən, ən çox belə deyək maraqla qarşılanan layihələrdən biri idi ki, artıq bu proqramın icrasına başlanılıb. Əvvəl ondan başlayaq. Məqsəd nədir bax bu proqramın icrasında? Bu proqramın icrasında məqsəd deməli bilirsiniz ki, ölkədə çoxlu sayda sosial proqramlar həyata keçirilir. Və bu proqramlar əsasən pasiv sosial müdafiə tədbirlərindən ibarətdir. Yəni burada vətəndaşlara müxtəlif aylıq sosial ödənişlər aparılır. Bu proqram da 2016-cı ildə Cənab Prezidentin təşəbbüsü əsasında icrasına başlanmışdır. Bu proqramın əsas məqsədi sosial cəhətdən deməli xüsusi qayğıya ehtiyacı olan əhali qrupunun deməli pasiv sosial müdafiə tədbirlərindən daha çox aktiv sosial müdafiə tədbirlərinə keçirməkdən ibarətdir. Misal üçün, belə bir misal deyə bilərəm ki, ünvanlı sosial yardım ailələri biz təhlil edirik və həmin ailələrin tərkibində deməli işsiz və əmək qabiliyyətli vətəndaşlar olduqda biz onları dəvət edirik bu proqramda iştiraka. Çünki bu proqram daha çox aktiv məşğulluq tədbiridir və bu, həmin vətəndaşlara imkan verir ki, öz zəhmətləri hesabına, öz işləri hesabına həm öz ailələrini, belə deyək də, təmin eləsinlər, həm də gələcəkdə bu şəxslər, deməli, özlərinin biznesdə sınaya bilərlər, öz təsərrüfatlarını, yəni kiçik ailə təsərrüfatlarını, kiçik bizneslərini inkişaf etdirərək gələcəyin, belə deyək də, işə götürənlər, sahibkarına və yaxud çevrilmə imkanı əldə edirlər bu şəxsdə. Bax, əsasən hansı istiqamətlərdə onlara bu köməklik edilir dövlət tərəfindən? Deməli, özünə məşğulluq proqramı həyata keçirilir. Proqramının, deməli, proqramına qoşulmaq üçün vətəndaşlar, yəni yerli məşğulluq xidməti, o məşğulluq mərkəzlərində, deməli, işsiz şəxs kimi qeydiyyata alınmalıdırlar və burada məşğulluq mərkəzi tərəfindən həmin vətəndaşlara, deməli, özünə məşğulluq proqramından istifadə eləməklə bağlı zəruri məsləhətlər verilir. Bu məsləhətlərin ayrılmaz tərkibi əlbəttə ki, bu iqtisadi sahədə fəaliyyət sahələrinin seçilməsi ilə bağlıdır. Mən deyə bilərəm ki, bu əsasən regionlarda olduğuna görə əsasən deməli kənd təsərrüfatı sahəsini əhatə eləyir. Burada deməli çox böyük paya malikdir deməli kənd təsərrüfatı. Burada da bağçılıq, bostançılıqdan söhbət gedir, eyni zamanda maldarlıqdan söhbət gedir. Əlbəttə ki, biz özünə məşğulluq proqramına cəlb edən şəxsləri deməli Beynəlxalq Əmək Təşkilatının müvafiq təlimatlarına uyğun olaraq onları ilk növbədə təlimlərə cəlb eləyirik. Onlar təlimlərdə biznes, yəni bu təsərrüfatların aparılması, idarə etməyi öyrənirlər. Bəli, idarə etməsi üçün sadə vərdişlər onlara, yəni aşılanır və biznes planları uğurla müdafiə eləmiş şəxslər həmin layihələrə cəlb olunurlar. Bu istiqamətdə mən bir neçə məsələni, yəni xüsusilə vurğulamaq istəyərdim. Deməli, bildiyiniz kimi Heydər Əliyev Fondunun regionların ictimai birliyi ilə biz sıx bu sahədə əməkdaşlığı həyata keçiririk. Həmin ictimai birliklə bizim xüsusi memorandumumuz var. Həmin memorandum çərçivəsində 125 ailəyə deməli xüsusi deməli bağçılıq təsərrüfatları, yəni sosial bağlar layihəsi həyata keçirilir. Və bu layihə çərçivəsində biz deməli regionlarda 125 ailəyə bu deməli ailə üçün nümunəvi bağların salınmasını nəzərdə tutmuşuq. Eyni zamanda bir inklüzivliyin təmin olunması da sosial sahədə qarşımıza qoyulmuş əsas hədəflərdən biridir və bu istiqamətdə biz beynəlxalq təşkilatlarla da çox ciddi əməkdaşlıq edirik. Mən qeyd edə bilərəm ki, deməli Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı ilə də biz bu yaxınlarda xüsusi deməli razılaşma imzalamışıq.
həmin razılaşmaya əsasən əlilliyi olan şəxslərin deməli biz özünə məşğulluq proqramına cəlb olunması üçün təxminən 500-ə yaxın əlilliyi olan şəxsin bu özünə məşğulluq proqramına cəlb olunması üçün həm deməli orada təcrübə mübadiləsi həyata keçiriləcək və bu şəxslərin proqrama uğurla cəlb olunması üçün və onların növbəti dövrlərdə də belə deyək də fəaliyyətlərini genişləndirilməsi üçün tədbirlər görürük. Ümumilikdə isə deyə bilərəm ki, cari ildə bu proqramın həyata keçirilməsi məqsədləri üçün işçilər sığorta fondunun büdcəsindən təxminən 36 milyona yaxın vəsait ayrılıb. Bu vəsait çərçivəsində biz artıq deməli 7800-ə yaxın şəxsin yalnız 2018-ci ildə proqrama cəlb olunması üçün zəruri tədbirləri artıq görmüşük və bununla əlaqədar olaraq aktivlərin paylanması prosesi davam edir. Biz cari ildə düşünürük ki, təxminən 6000-ə yaxın vətəndaşı zəruri aktivlərlə təmin edəyək. Bu da nə deməkdir? Bu da o deməkdir ki, yəni baxın 6000-ə yaxın şəxs özünün kiçik ailə təsərrüfatını quracaq və onların gələcəkdə də ölkədə həyata keçirilən digər deməli layihələr, proqramlara qoşularaq öz təsərrüfatlarını, yəni böyütmək, kiçik biznes yaratma imkanlarını biz təmin edəcəyik. Bu da əlbəttə ki, həm işsizliyin aradan qaldırılmasına, həm də belə deyək, bu təsərrüfatlar gələcəkdə böyüdükləri təqdirdə potensial belə deyək də işə götürənlərdir və burada da məşğulluq məsələləri öz ciddi şəkildə öz həllini tapmış olacaq. Həm də ümumi daxil məhsulun artımında da öz təsirini göstərəcək təbii. Bəli. Anam effekt verirmi? Artıq məsələn, səhv eləmirəmsə, bundan qabaqki illərdə pilot layihələrdən bir neçə yerdə tətbiq olunmuşdu bu. Bax, bunun səmərəsini necə gördünüz və daha geniş proqram çərçivəsində həyata keçirirsiniz? Burada mən bir məsələni qeyd edim ki, bu proqrama 2016-cı ildən başlanılıb. 2016-cı ildən bu yana bu məqsədlər üçün 6 milyon manat vəsait ayrılmışdır. Lakin 2018-ci ildə bu vəsaitin məbləği 35 milyon təşkil edir. Biz düşünürük ki, bu il biz payladığımız aktivləri növbəti illərdə çox ciddi şəkildə, yəni monitoringini həyata keçirəcəyik və bu monitoring nəticələri artıq bizə demək əsas verəcək ki, bu sahədə vəziyyət necədir. Amma əvvəlki illərin təcrübəsindən deyə bilərəm ki, yəni burada böyük hissə uğurlu olmuşdur və beynəlxalq təcrübə də göstərir ki, bu sahədə belə deyək də 50%-ə yaxın əgər bu paylanmış belə deyək də bu proqrama qoşulmuş layihələr uğurlu alınırsa, bu ölkə üçün yəni ən yaxşı göstərici dünyada sayılır və bizim də hədəfimiz belədir ki, yəni həqiqətən də bu təsərrüfatların növbəti dövrlərdə artıq digər orqanların köməkliyi ilə bunların inkişafını təmin edək. Anar müəllim, il ərzində ən çox diqqət çəkən məsələlərdən biri məhz DOST layihəsinin yaradılması idi. Təxminən asan xidmət formatında bir şey olacaq yəqin ki və bununla bağlı ümumiyyətlə işlər nə yerdədir? Vətəndaşlar nə vaxtdan etibarən bu DOST mərkəzlərinin üstünlüklərindən yararlana biləcək? Deməli, bildiyiniz kimi DOST mərkəzlərinin yaradılmasının təşəbbüskarı hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyev olmuşdur və ölkə başçısı tərəfindən avqust ayında DOST mərkəzlərinin və DOST agentliyinin yaradılması ilə bağlı qərar qəbul olunduqdan sonra bu istiqamətdə Nazirlik tərəfindən çox ciddi işlər həyata keçirilmişdir və qəbul olunmuş fərmanda da bununla bağlı bir sıra sənədlərin hazırlanması ilə bağlı tapşırıq da məhz Mehriban xanım Əliyevaya verilmişdir və onun müvafiq tapşırıq tövsiyələri əsasında biz deməli belə deyək də qısa bir müddət ərzində DOST agentliyinin fəaliyyətin hüquqi əsasını təşkil edən sənədləri hazırladıq. Burada DOST agentliyinin nizamnaməsi, DOST mərkəzlərində xidmətlərin göstərilməsi qaydaları, DOST agentliyinin strukturu və digər. Biz artıq deyə bilərik ki, bununla bağlı hüquqi çərçivəni artıq yaratmışıq. Ölkə başçısı 10 dekabr 2018-ci il tarixdə bu sənədləri müvafiq fərmanı ilə təsdiq etmişdir. Digər tərəfdən biz DOST mərkəzinin məqsədlərindən də biri, əlbəttə ki, siz qeyd etdiniz, asan xidmət modelinə uyğun olaraq əhalinin məmnunluq səviyyəsinin yüksəldilməsi, xidmətlərin keyfiyyətinin yüksəldilməsi,
bütün bunları nəzərə alaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dost Agentliyində çalışacaq deməli əməkdaşların xüsusi olaraq bu deməli vərdişlərə aşılanması üçün onların hazırlanması üçün və peşəkarlıq səviyyəsinin yüksək təmin olunması üçün müvafiq təlimlər hazırda həyata keçirilir. Əməkdaşların seçimi proseduru həyata keçirilir. Digər tərəfdən biz Dost Agentliyinin yerli dost mərkəzlərinin yaradılması üçün yerlərin seçilməsi ilə bağlı işlərə başlamışıq və ilk dost mərkəzinin artıq yeri bəllidir. Bu, Bakı şəhərinin Yasamal rayonunda açılışı olacaqdır. Həmin dost mərkəzində hazırda təmir bərpa işləri həyata keçirilir və biz 2019-cu ilin ilk aylarında ilk dost mərkəzinin açılışının şahidi olacaq. Eyni zamanda qeyd edə bilərəm ki, bu dost mərkəzləri bütün ölkəmizi yəni, əhatə eləyəcək. Dost mərkəzləri vətəndaşlarımıza nə verəcək sualına da gəldikdə isə qeyd edə bilərəm ki, əlbəttə ki, indiyə kimi sosial sahədə vətəndaşlarımız müxtəlif çoxsaylı təxminən 124 xidmətdən burada söhbət gedir. 124 xidmət bir çətir altında, bir deməli yerdən vətəndaşlarımıza təqdim olunacaqdır və vətəndaşlar bu xidmətləri əldə etmək üçün əvvəllər müxtəlif ünvanlara gedirdilərsə, onlar artıq bir ünvandan bu xidmətləri əldə edə biləcəklər. Əlbəttə ki, burada xüsusi olaraq vurğulamaq lazımdır ki, burada çox ciddi şəkildə şəffaflıq təmin olunacaqdır, çox ciddi şəkildə ünvanlılıq təmin olunacaqdır. Əlbəttə ki, ölkə başçısı tərəfimizdən qarşıya qoyulmuş vəzifələrdən biri də ən belə deyək, ümumdə vəzifələrdən biri bu sosial ədalətin bərpa olunması məsələsidir. Biz düşünürük ki, bu yaratdığımız bu şərait və bu şəffaf bir mexanizm bizə bu sosial ədaləti deməli bərpa eləməyə imkan verəcəkdir. Əlbəttə ki, dost mərkəzlərin yaradılması ilə bağlı əldə edəcəyimiz nəticələrdən biri də ondan ibarətdir ki, biz sosial müdafiə və təminata ehtiyacı olan vətəndaşları artıq biz fərdi qaydada təhlil edə biləcəyik. Bizim quracağımız informasiya sistemləri hər bir vətəndaşı xüsusi olaraq təhlil edəcəkdir və biz artıq mən bayaq pensiyaların təyinatı ilə bağlı demək məsələyə çıxışımın əvvəlində deməli toxundum. Bunun mahiyyəti ondan ibarətdir ki, artıq vətəndaş dövlət orqanına deyil, dövlət orqanı vətəndaşın yanına gələcək. Baxın, biz pensiya islahatımız nəticəsində belə deyək, pensiya yaşını çatmış şəxslər və pensiya hüququnu qazanmış şəxslərə artıq onların mobil nömrəsinə xüsusi ismarıc gələcək ki, sizin artıq pensiyanız təyin olunub, bu qədər məbləği bu qədərdir və siz konkret bankdan gedib pensiya kartınızı götürə bilərsiniz. Yəni, bu nümunəyə uyğun olaraq biz dost mərkəzlərin yaradılması digər sahələrdə də bizə bu kimi islahatların aparılmasına imkan verəcək. Yəni, dövlət artıq özü vətəndaşın ünvanına gedəcək, vətəndaşın müraciət etməsinə və yaxud harabsa gəlməsinə, gəlməsini biz gözləməyəcək. Əlbəttə ki, bu çərçivədə bizə yaradacağımız bu imkanlar vətəndaşlarımızın sosial müdafiəsinin gücləndirilməsinə və bu çərçivədə sosial müdafiənin ən ümumdə prinsiplərindən olan ünvanlığı və bu dedik danışdığımız sosial ədaləti bərpa eləməyə imkan verəcəkdir. Amma mən minnətdaram. Çox sağ olun. Gəldiyiniz suallarımızı ətraflı cavablandırdınız. Sağ olun. Hörmətli tamaşaçılar, bununla da gündəm verilişinin sonuna çatırıq. Növbəti həftədə eyni vaxtda görüşmək ümidi ilə. Salamat qalın.